Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Nağara ifaçısı Gülağa Quliyev vəfat edib. Bu haqda məlumatı Axşam Aza musiqiçinin kızı Sara Quliyeva Hüseynova xəbər verib. O bildirib ki, atası ürək damar çatışmazlığından dünyasını dəyişib. Onun sözlərinə görə nağara ifaçısı bugün saat 15:00-da Buzovnada dəfn olunacaq. Allah rəhmət eləsin.